Tədbirdə Sumqayıt şəhərinin ilk olimpiya mükafatçısı, əməkdar idman ustası, beynəlxalq dərəcəli hakim Fuad Aslanov, Sumqayıt şəhər idman idarəsinin rəisinin mavini Mübariz Bəşirov və digərləri çıxış edərək bildirdilər ki, bugün əməkdar məşqçi, bədən tərbiyəsi və idman xadimi Firdovsi Ömərovun 70 illiyi tamam olur. Elə bu münasibətlə 33 nömrəli məktəbin idman zalı bugün istifadəyə verildi. Çıxış edənlər bildirdilər ki, 2 fevral gününün Gənclər Günü kimi elan olunması Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Məhz Ulu Öndərin hakimiyyəti ikinci dəfə qayıdışından sonra Azərbaycanda dövlət gənclər siyasətinin əsası qoyuldu. 1994-cü ildə dövlət gənclər siyasətini icra edən Gənclər və İdman Nazirliyi yaradıldı. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan siyasi kurs bugün ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Prezident İlham Əliyevin gənclərə dəstək yönündə verdiyi mühüm və əlamətdar qərarlardan biri də ölkədə ilk dəfə gənclər üçün prezident mükafatının təsis edilməsi oldu. Azərbaycanın gənclər siyasətində idmanın inkişaf etdirilməsi və onun kütləviliyinin artırılmasına da xüsusi diqqət yetirilir. Bugün Respublikamızda 43 Olimpiya İdman Kompleksinin fəaliyyət göstərməsi, ölkəmizin nüfuzlu beynəlxalq idman yarışlarına ev sahibliyi etməsi, idmançılarımızın Olimpiya və Dünya Çempionatlarında uğurlu çıxışları buna əyani sübutdur. Bundan başqa, milli komandamızın ölkəmizdə yüksək səviyyədə keçirilən Bakı 2015 1-ci Avropa oyunlarında 2-ci, Bakı 2017 4-cü İslam Həmrəliyi oyunlarında 1-ci yer tutması, ötən il şahmatçılarımızın 3-cü dəfə Avropa çempionu olmaları Azərbaycan gənclərinin son illərdə idman sahəsində qazandıqları uğurların əyani göstəriciləridir. Sonda yarışa start verildi və güləş fəndlərinin nümayişi olundu. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.